Beyləqan-Kəbirli avtomobil yolunda huşsuz vəziyyətdə aşkar edilən Beyləqan rayonu Yuxarı Aran kənd sakini 2001-ci il təvəllüdlü Quliyeva Aygün Mehmanqızı Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Xəstədə qapalı kəllə beyin travması, çanağın küt travması, qasıq sümüyünün sınığı, sağ bud nahiyyəsinin küt travması, alın nahiyyəsinin əzilmiş, sıyrılmış yarası xəsarətləri aşkar edilib. Xəstə koma vəziyyətində olduğundan onu Bakı şəhərinə aparılması mümkün olmayıb. Aktiv reanimasyon, intensiv terapiya davam etdirilir. Beyləqan Mərkəzi rayon xəstəxanasının baş həkimi Əli Məmmədov. Məlumat üçün bildirirəm ki, 7 oktyabr 2019-cu il saat 8:30 radələrində Beyləqan Mərkəzi rayon xəstəxanasının reanimasyon şöbəsinə xəsarətlə xəstə daxil olmuşdur. Xəstə 2001 təvəllüd Quliyeva Aygün Mehmanqızıdır. Xəstə təcili qaydada bütün tibbi müayinələrdən keçirildi. Xəstəyə qapalı kəllə beyin travması, ağır dərəcəli beyin əzilməsi, çanağın küt travması, oturaq və qasıq sümüklərinin sınığı, başın alın nahiyəsində əzilmiş, sıyrılmış yara, sağ çanaq nahiyəsində əzilmiş, sıyrılmış yara, sol ayaq nəyəsində əzilmiş, sürülmüş yara diaqnozu qoyuldu. Hal-hazırda xəstə daxil olarkən deməli, koma vəziyyətindədir, olmuşdur və koma vəziyyəti davam edir. Xəstənin ağırlıq dərəcəsini nəzərə alıb Bakı şəhərindən 113 xidmətindən mütəxəssis dəvət olundu, neyroreanimatoloq. O da öz tövsiyələrini verdi, xəstənin ağırlıq dərəcəsini nəzərə alıb Bakı şəhərinə daşınması mümkün olmadı. Hal-hazırda xəstənin vəziyyəti ağır olaraq qalır. Komadadır, sözündə deyil, aktiv reanimasyon intensiv terapiya davam etdirilir. Quliyevanın anası qızının oktyabrın 6-sı səhər saatlarında evdən çıxaraq geri qayıtmadığını və bu barədə polisə müraciət etdiyini bildirib. Deyirdim, bala getmə, zamana pis gəlir. Gündə bir adam öldürürlər, bala getmə, günə getmə. Deyirdi, işimə qarışma, ana mənim işimə qarışma. Necə gün etdin, düşmüşdür? Bir gün getdi, elə bir axşamı qayıtmadı. Gecə sabahacan mən onu gözlədim, yolun gözlədim, gəlmədi. Tezdən gəldim iş yerimin üstündə. Mənə dedilər ki, polislər, qızınız deyib, burada şəkili dedim, bəli. Qızınızı tanıdım, bəli. Dedi ki, gedin xəstəxanaya qızınızı görəsiniz. Evdən çıxanda nə demişdi, çıxmış? Evdən çıxanda gəlinimə deyib ki, mənim öz gəlinimə deyib ki, mən gəlməyəcəm. Mən evə gəlməyəcəm. Demiyib hala gəlməyəcəm? Yox, elə Beyləqan əzərəsində olur. Heç əlaqə saxlamışdınız mı qızınızdan həmən günü? Yox, telefonum yox idi, var idi. Telefonumu mən də itirmişəm, salmışam da yolda. Mənim də telefonum olub, taz itirmişəm. Bilimdir nə olub? Mənə maşın vurub bilmirik, yoxsa maşından toluqlar yerə. Nəsə tapılmadı da indi, hökumət deyəcək. Tapacaqlar hökumət. Hökumət onu tapacaq. Quliyeva Reyhan Bəbiş qızı. Yuxarı Aran kəndindən yaşayıram. 6 övladım var. Qızınız ailədə subaydı. Subaydı başımın subaydı. Ailədə o ailədə. Gedib süpürgəçiliyinlə bala saxlamışam. Gedib qapılarda işləyib bala saxlamışam. Faktla bağlı araşdırma aparılır. Şamxal Adıgözəlov, Ümid TV xəbər.